Salam değerli izleyicilerimiz, Bakumis'te hoş gördük sizi. Bugün sosyal meselelere dikkat çekeceğiz. Konaklarımız ictimaiyyat arasından gelen şahslardır, taksi sürücüleri. Hoş gördük sizi. Hoş gördük. Təqdim edin, konaklarım Ruslan Məhərrəmov ve İlşad Eldarovdur. Onlar eyni zamanda taksi sürücüleri ictimai birliğinin təsisçiləridirlər. Bir daha hoş gördük sizi. Sağ olun. Ne baş verir? Sürücüləri, taksi sürücülərini bizim redaksiyaya getirən səbəb nədir? Artıq bunu siz deyəcəksiniz. Son vaxtlar ümumiyyətlə taksi sürücüləri haqqında çox belə şübhəli, biraz xoş olmayan fikirlər də səslənir ki, taksi sürücüləri qiymətləri bahalaşdırır, taksi sürücüləri sərnişinlərlə yaxşı davranmır, taksi sürücüləri və s. Mən istəyərdim bura gəlişinizin səbəbləri barədə qısa hər ikinizdən fikir biləsiniz. Buyurun. Salam, xoş gördük. Bütün izləyicilərə də salamlayıram. Deməli, cəmiyyətdə yanlış bir fikir formalaşdırırlar taksi haqqında, yəni taksi barəsində. Bəzi qruplar şəklində, bəzi səhifələr tərəfindən deməli, cəmiyyətə səslənirlər ki, ay taksinin qiyməti qalxacaq, ay filan şey qalxacaq, nə bilim, taksi baha olacaq. İlk növbədə cəmiyyətə səslənmək istəyirəm ki, yəni, taksi ictimai nəqliyyat sahəsinə aid bir fəaliyyət növüdür. Amma taksi adi ekonom, belə deyək, ekonom variantın ictimai nəqliyyatı deyil. Taksi nədir? Taksi taksometrindən təchiz olunmuş ticari nəqliyyat vasitəsidir ilk növbədə. A nöqtəsindən B nöqtəsinə gedməkdən ötürü komfortlu nəqliyyat növüdür. Yəni komfortlu ictimai nəqliyyatdır. Yəni insanlar hesab edirsiniz ki, ucuz olmalı deyil. İnsanlardan xeyr. İnsan ucuz olmalı da deyil, baha da olmalı deyil. Biz onun da tərəfdarı yox ki, yəni qiymətlər baha olmasın. Qiymətlər əl çatan olsun və ölkənin hər bir vətəndaşı taksidən istifadə etməyə büdcəsi ona imkan versin. Yəni biz çünki biz də bu ölkənin vətəndaşıyıq, biz də bir Azərbaycan vətəndaşıyıq, biz də bu millətin nümayəndəsiyik. Bəs, yəni, başqa sahələrdə, tutaq ki, belə deyək, hansısa bir idarələrdə, hansısa bir qurumlarda, hansısa bir şirkətlərdə maaş artımı olanda taksiyə bu aidiyyatı olmur. Çünki taksiyə heç yandan bir dövlət dəstəyi yoxdur. Halbuki bir yanvar 2020-ci ildə taksi sahəsini sosiala da daxil ediblər. Amma ona baxmayaraq, ona rəğmən, yəni taksini bir belə deyək, bir dövlət tərəfindən dəstək taksi sürücüləri görmür. Nə sosial tərəfindən dəstək görür, nə dövlət tərəfindən görür, nə bir bankdan bir xırda sahibkardır, vöyünə sahib insandır. Deməli, vergi ödəyicisidir. İlk növbədə sadələşmiş vergidir, düzdür, amma yenə də vergi ödəyicisidir. Sosial ödənişlərin eləyən sahədir, amma yeri gələndə gedib hardansa bankdan ya bir hardansa bir öz biznesini inkişaf elətdirməkdən ötürü yəni, bank tərəfindən də bir dəstək görmür. Yəni, bank rəsmi iş yeri istəyir, bank arayış istəyir, filan istəyir. Amma taksi sürücüsünün işini yəni, bank qəbul eləmir. Aha, mən istəyərdim, Ruslan Bəy. Sizi bura gətirən səbəb nədir? İlk öncə mən də sizə təşəkkür edirəm. Bizim problemlərimizi işıqlandırırsınız. Ümumi taksi sürücüləri olaraq təşəkkür edirəm. İlk növbə lap başda vurğuladığımız kimi biz taksi sürücülərinin ictimai birliyini rəsmi olaraq dövlət qeydiyyatından keçirməyə cəhd elədik. İki dəfə Ədliyyə Nazirliyinin ictimai birliklərlə əlaqədar qurumla sənədləri təqdim elədik. Bir dəfə geri qayıtdı əsaslı olaraq. Yəni, o problemi aradan qaldırdıq. İkinci dəfə göndərdik sənədləri. Ona rəğmən bunu qeydə almadılar. Bilmirəm, nə maraqdır. Yəni ki, bu sürücülər bir partiya qurmurdu, filan eləmirdi. Bizim bir məqsədimiz vardı ki, ümumiyyətlə, taksi sahəsində olan problemləri sivil qadda, qanunlar çərçivəsində yəni bu problemlər aradan qaldırılsın. Yəni, o nöqtəyi nəzərdən biz onu dövlət qeydiyyatından keçirmək istəyirdik və qeydiyyata almadılar. Və əsas məsələ bugünkü gün taksi sürücülərini
problemi ondan ibarətdir ki, qiymətlər transmilli şirkətlər tərəfindən bir-birindən qiymət rəqabəti aparmağından taksi qiyməti çox kobuz sürətdə deyim, səviyyəsiz vəziyyətə gəlib çıxıb. Hətta hətta müştərilər tərəfindən belə lağlağa obyektində çevrilir ki, burdan sizə nə qalır, siz bu şirkətlə işləyərək nə qazanc əldə edirsiniz? Əslində haqlı olaraq onu bildirirlər. Lağlağa da olsa haqlı olaraq bildirirlər. Məsələn, yəni, o sizin özür istəyirəm. O bu, sərnişinlərin biraz imkanlı sərnişinlərin. Yox, mən özür istəyirəm. Yox, adi, sadə vətəndaşlar. Mən şəxsən şirkətlərin bu səviyyəsiz qiymət rəqabətinə görə mən şirkətlərinə fəaliyyət göstərmirəm. İmtina eləmişəm. Çünki məni qane eləmir. Və ondan da əlavə, transmilli şirkətlər bugünkü gün, demək, anti-intisar qaydaları var, məlumatınız var orada. Bir şirkətin bazarda 35%-dən artıq bazarı ələ almağı artıq intisarçılıqdır. Dövlət qurumları, adiyyatlı qurumlar, bunu bu rəsmi statistikadır, yəni ki, bir şirkət var, 67% bazar əlindədir, digər bir şirkət də erməni sərmayə qoyduğu bir şirkətlərdən biri də 20% bazar əlindədir. Digər 13% də digər şirkətlər arasında bölünür, bizim edirin arası dediyimiz yerli şirkətlər arasında bölünüb 13%. Bu da insarçılıqdır, dempik yolunla bazarı suyun formada ələ keçirməkdir və bazarda öz istədiklərini diktə eləməkdir. Yəni ki, bu o anlayışa gəlir, faktiki bunlar var. Ondan da əlavə, heç bir Azərbaycanda, ən xüsusda Bakı şəhərində heç bir taksi xidmətini görsədən aqregatla heç birinin taksi xidməti qeydiyyatı yoxdur. Yəni bunların bir mənun olaraq statusu müəyyənləşməlidir. Siz nə xidmət görsədiniz? Bunlar bugün aqregatırdır, el arasında calaqçı deyilən, müştəri ilə sürücünü calaq edir. Burada nə nüanslar var? Nüanslardan biri budur ki, şirkətlər var, gediləci sifarişi müştəri sifarişi götürəndə, sürücü sifarişi götürəndə sürücüyə gedilən ünvanı və gedilən məsafənin qiymətini görsətmir. Yalnızca qəbul eləyəndə ünvanı görsədir, amma qiyməti görsətmir. Gedib çatandan sonra, bitirəndən sonra sifarişi, sürücü qiymətə baxır, şoka düşür. Yəni ki, bu təsəvvür, yəni, o da bir mərhələdə baş vermir. Bu belə, gedir o sürücüdə aqressiv formalaşır. Və bu da nəticədə aqressiv bir cəmiyyətin formalaşmasına gətirir, çıxardır. Buyurun, məsələn. Yəni, bu dempinq söz istifadə elədi. Yəni, cəmaata aydın olsun deyə bildirmək istəyirəm ki, dempinq nədir? Dempinq, deməli, aşağı qiymət siyasəti ilə başqa şirkətləri bazardan sıxışdırıb çıxartmaq və bazarda tək qalmaq. Bu da insarçılıqdır. Bu da deməli insarçılıq deyildi. Buyurun davam edin. Bəli, bu da insarçılıqdır. Bu da elə bir ki, bazarı düzgün, yəni burada düzgün rəqabət deyil. Sağlam rəqabət gedmir burada. Bax, o deyirsiniz deyə insarçılıq məsələsi. Sürücüyə nə kimi təsiri olur? Məsələn, siz sürücüsünüz. Mən deyil sizə. İcazə versin. Baxın, bugünkü gün formal olaraq sürücüyə belə müraciət də olunur ki, sərf eləmirsən, niyə işləyirsən? Əslində məntiqli sualdır, amma bunun cavabı var. Cavabı onunla ibarətdir ki, bugünkü gün Bakı şəhərində ümumiyyətlə 37-dən artıq şirkət var. Və bu şirkətlər müştəri bazası şirkətlərdə cəmləndiyinə görə artıq müştəri ondadır. Bir insan dayanaraq taksi fəaliyyətini görsədə bilməyəcək. Bu, o məcburiyyət qarşısında onun peşəsi, bu işlədiyi sahə taksidirsə, o deyir ki, mən sizə hətta indi ya İşatla ya mən deyərəm, saat hesabı nə qədər işlənilir, onu da mən sizə deyəcəm. Adam məcburiyyət qarşısında gedir işləyir ki, mən günün sonunda aləmə nəsə bir kilo kartof, bir litrli hansısa bir simiska yağ alım, aparım, bir iki dənə çörək alım, aparım aləmə. Yəni o məcburiyyət qarşısında qoşulur işləyir. Bunların da dempingi onu əsas gətirir ki, bugünkü gün suyun qiyməti 50% qalxdı, işığın qiymətində qalxma var, çörək qalxdı, qazın qiyməti 10 qəpiyədən 12 qəpiyə qalxdı, ərzaq məhsulların qiyməti, ümumiyyətlə bütün sahədə, yanacağın qiyməti 70 qəpiyədən 1 manata qalxdı, bütün sahələrdə o, belə 100% kimi qiymət artımı olub və nəzərə almaq lazımdır ki, cəmiyyət necə ki, gedir çörəyi 65 qəpiyə alır, bütün məhsulları olduğu bahalaşma qiymətini alırsa, sürücü də o qiyməti məhsulları alır. Və ondan da əlavə, burada maşının amortizasiya xərcini də nəzərə alsa, maşına yanacağı, maşına qulluq qaydası var ümumiyyətlə. Bu, Azərbaycan reallığımla yox, maşını açan xərəb oldu, apardım, düzəldim, yox. Ümumiyyətlə qulluq qaydası var. Bunları nəzərə alanda ortada heç bir gəlir. Sizin fikirlərinizdə belə çıxdı ki, ümumiyyətlə bu istiqamətdə görülən iş nizamsızdır.
Və bu nizamsızlıq gətirir taksi sürücünün burada uduzmasına səbəb. İstismarına gətirir. Bəli, istismar. Burada nizamsızlıq var. Yəni belə deyək də taksini sürə bilməyən, ona yəni ixtiyarı olmayan kimlərsə gəlir, taksi sürür. Tutaq ki, bəlkə vəsiqəsi bilmirəm, şirkətə aid olmayan adamlar gəlir taksiyə qoşulur. Burada da itirən siz olursunuz. Əsas sürücüləri. Cavablandı. Bu fakt olaraq sizin sözünüzdən elə çıxır ki, deməli fakt olaraq sürücü öz maşından borc alır. Yəni bu gün nə baş verir? Aha. Maşının maya dəyərini yəni yeyir evində. Bu günlərim qazanc yoxdur. Çox zəifdir. Yəni qazancı məhsullar ki, dükanlarda hər yanda müəyyən qiymətlər qalxması nəticəsində, yəni bu sürücünün də müəyyən imtiyazları var, tələbi var. Yəni evə gedəndə nəsə alıb aparmalıdır. Necə olsun ki, bu necə olsun? Mən deyim sizə necə olsun? Baş üstə deyim sizə. Aydın eləyim sizə necə olmalı. Biz hələ keçən illərim Bakı Nəqliyyat Agentliyinin rəsmiləri ilə görüşmüşük. Onlar dedilər ki, konsepsiya hazırlayırıq, 5 dənə nazirlikdən razılıq almalıyıq falan. Sizin təkliflərinizi biz də təklif paketi şifahi olaraq onlara çatdırdıq. Onlar da qeyd elədilər özlərində. Qeyd elədilər ki, yəni taksi ümumiyyətlə nə cür olmalıdır? Taksi qeydiyyatı nə cür olmalıdır? Taksinin fəaliyyəti nə cür olmalıdır? Neçə saat olmalıdır? Ümumiyyətlə, belə deyək də, bu Ruslan bəy də bir yaxlarım dedi, bu taksi aqregatorları heç biri statusu müəyyənləşməyib. Status müəyyənləşsə, biz bilərik ki, bu taksi şirkəti olaraq fəaliyyət göstərir, yoxsa aqregator kimi. Onlara sual ünvanlayanda, onlara sual sərf eləyəndə deyir ki, biz aqregatoruq, sərf eləməyəndə deyir biz informasiya mərkəziyik. Yəni biz zənglə sifariş qəbul edirik, zənglə sifarişi ötürürük sürücüyə. Deməli burada hətta istehlakçıların hüququnun pozulması da var. Sürücü özü belə aqregator da müştəri alır, alıcıdır. Təsəvvür edir. Ona qiymət göstərmək. Müəyyən faiz müqabili. Yəni ki, bunları eləmək istehlakçıların hüququ da pozulur. Mən bu deməkdə məqsədim odur ki, anti-intisardır, istehlakçıların hüquqlarının qorunmasıdır, vergi xidmətidir, sonra Bakı Nəqliyyat verildi, Bakı Şəhər İcra Hakimiyyətinədir, sonra Rəqəmsal İnkişaf Nəqliyyat Nazirliyidir. Bununla əlaqədar adiyyatı qurumlar, bunlara göz yummasınlar. Buna bizə lazım deyil imza ataq, apararaq verək ki, baxın bu məsələ. Biz deyirik dəfələrlə, neçə ildir bu məsələləri deyirik. Bunlar bunu nəzarətə götürülməlidir. Zaten Nazirlər Kabinetinin 4 Mart 2019-cu il 73 sayılı qərarı var və orada bəndlərdən bir neçəsi sərnişin daşımaya aiddir və taksi fəaliyyətinə aiddir. Orada da taksi fəaliyyəti ilə məşğul olmaq üçün hansı kriteriyalar olmalıdır? Onlar əksini tapıb və Nazirlər Kabineti onu təsdiq edib, Tarif Şurasının təsdiqi ilə orada qiymət 8V əlavəsi var, qiymət cədvəli var. Sərf eləmir onlara. Biz suallarımızı ünvanlayırıq Nazirlər Kabinetinə rəqəmsal. Hətta o qiymət yanacağın 70 qəpiyində müəyyənləşmiş qiyməti idi. Oradakı reallığı əks etdirən qiymət. Bəli, o qiymət o zaman yanacağın qiyməti 70 qəpiy idi. O ilə əks olunub orada qiymət. Ona nəzərə alaraq qiymət təsdiqini tapıb, Tarif Şurası da onu təsdiq edib. Sonra onlar, deməli, orada bir-iki dənə suallar verəndə, onlar bizə dedilər ki, bu nümunə kimidir. Nümunə kimidirsə, Baku taksi şirkəti var, Ulduz Min. Taksi şirkəti var. Rəqəmsal İnkişaf Nəqliyyat Nazirliyinin balansında olan qırmızı London taksiləri. Onların qiyməti cədvəlidir orada. Bayaq Ruslan bəy dedi, dırnaqarası şirkətlər. Yox, mən sizə deyim, nəyə görə dırnaqarası dediyini. Bizdə ümumiyyətlə taksi anlayışında. Və vergidən yayınlanır şirkətlər. Onu da deyəcəm. Onu da deyəcəm. Bəl vergi məsələsi deyə. Nəyə görə dırnaqarası dediyim? Taksi sürücüləri arasında belə anlayış var. Transferli şirkətlər və yerli şirkətlər. Yerli şirkətlər, yəni ki, Azərbaycanda konkret vergi ödəyicisi kimi filan qeydiyyatdan keçib. Transferli şirkətlər isə xarici şirkətlərdir. Onların heç bir öhdəliyi yoxdur. Ona görə o transferli şirkətlər deyilir. Heç bir yanda da qeydiyyatı yoxdur. Bəli. Və Rəşad bəy dediyi kimi 73 nömrəli qərardan əlavə taksinə əlaqədar Nazirlər Kabinetinin 141 nömrəli qərarı var. 17 sentyabr 2009-cu il yük daşıma və sərnişin daşıma qaydaları. Həmçinin 73 nömrəli qərar heç bir şirkət tərəfindən, aqregator tərəfindən
yəni ki, riayət olunmur. İcra olunmur. Və təsəvvür edin, pandemiya ilə Nazirlər Kabineti hansısa bir qərar verir və dərhal bütün ölkə buna riayət edir. Amma Nazirlər Kabinetinin 10 neçə il artı bundan qaba verdiyi qərar sadəcə göz ardına qoyulur. Yəni, öz başına hərək etmir. Bəli, bəli. Və hətta vergi məsələsini deyəcək. Və hətta bu məsələdə insanlar var ki, pandemiyada işsizliklə əlaqədar problemlər vardı. İndi bu normal bir şeydir. Sürücülük vəsiyyəsi var. Müraciət edir, taksi, burada arendatorlar var. Onunla 20-30 dənə maşını var. Və o insanların ehtiyacından suyu istifadə edərək, bazarda olan ucuz qiymətlərə o insanlar qarşısında elə bir şərtlər qoyur ki, gündə 25-30 gediş və müəyyən məbləğ qarşısında işləməsə. Məndə faktlar var telefonda. Yəni, sürücülər istismar olur. Bəli, baxın, baxın xanım, 89 deməli, Əmək Məcəlləsi 89-cu maddəsində, hətta ölkə başçısında bir çıxışında bildirmişdi ki, 8 saatdan artıq heç kəs işlədilməsin, işləməsin və mən bilirəm ki, işlədirlər, amma eləmir. Amma bugünkü gün nə edirlər? Adamlar var, arendatorlar, həcə şirkətlər özləri belə buna şərait yaradır. Deməli, gündəlik məndə fark var, 22 saat işləyən sürücü var, 6, həftənin 6 günlük, 80 neçə saat, 90 saat işləyən sürücü var, günlük də 8 saatdan artıq 14-18 saat işləyir. Burada bilavasitə müştərinin həyatı belə təhlükədədir. Çünki ani bir təhlükə yalanlar reaksiya verənmir yol gipnozu deyilən şey. Siz müştəri olaraq... Maraqlı deyil bu məsələdə. Bəs maraqlı... Yox, maraqlı necə, nə mənim? 8 saat sürücü işləri də iş... Planları verir. Pulunu vermir. Yox, işləri. Pulunu vermir. Aha, pulunu vermir, iş görüsü yox. Gündə maaşından kəsir. Siz şirkətlər... Verici məsələsiniz. Fikrinizi deyirsiniz. O istəyərdim şirkət, həmin dediyi ilə bağlı şirkətlər var ki, Azərbaycanda təbii ki, fəaliyyət. Bakıda, Azərbaycanda deyəndə ki, Bakıda fəaliyyət göstərirlər. Onlar regionlarda fəaliyyət göstərmirlər. Də maksimum Bakıdan 30 km aralıqda fəaliyyət göstərirlər. Yo, mən o onlayn şeylər deyirəm. Var, Gəncədə oldu var. Yox, var, var. Var? Ha. Böyük şəhərlərdə ola bilər var. Deməli, bunlar nə baş verir burada? Onların ödənişləri sürücülər tərəfindən müəyyən vəsait müqabilində onlara sifarişlər ötürülür. Yəni 20% müqabilində sürücü 20%-in ödəməlidir ki, onu şirkətlər həmin o vergi sifariş versin. Bəli. O sifariş verən şirkətlərə də ki, sürücü gedib müəyyən bir məbləği onlayn şəkildə ödəyəndə biri var bank kartından ödəyəsən, biri var o milyon aparatından ödəyirsən, emanat aparatından ödəyirsən. Onlardan ödəyəndə onlarda kod, elbəki ki, hara ki pulu ötürürsən, o xaricdə yerləşir. Mənbəyi xaricdədir. Elektron ticarət var. Yəni, tutaq ki, trend yoldan mal alırsan və yaxud AliExpress-dən mal alırsan, hansısa bir elektron ticarət vasitəsində pulu köçürürsən və nə baş verir? Ölkədən ölkəyə gələsi malı gözləyirsən. Ki, mən malı gəlsin, malı gedib gömrükdən alanda, götürəndə gömrük rüsumumu ödəyib götürəcəm. Amma bu taksi şirkətlərində elə bir şey yoxdur. Sən pulu burada onlayn şəkildə ödəyirsən, o gedir mənbəyi xaricə. Aha. Və heç bir vergi tərəfindən nəzarət olunmur. Pul ölkədən çıxır. Bizdə olan informasiyaya görə 1 milyon dollara yaxın ay-bay pul ölkədən çıxır. Kim çıxardır onu? Həmin o əsas məsələ o xarici rezidentlər, xarici şirkətlərin rezidentləri. Xarici şirkət kimdir? Ad çəkim bu da. Deyə bilərsiniz. Bəli, mən üç demirəm ki. Hansı taksidir ki? Boltdur. Bizim pulları daşıyır xaricə. Boltdur. Estoniya şirkətidir. Aha. Uberdir. Yandex'in Uber'in lisenziyası ilə burada fəaliyyəti göstərir. Bir ara Yandex Azərbaycana girmək istəyəndə cəmiyyətin təpkisi ilə üzləşdi ki, hanım bildi ki, bu Tigran Xudavirdiyanın oranın sərmayəçilərdən biri deyil. Erməniyə gedir. Bəli, bəli. Bizim pullar Erməniyə gedir və bütün vergilərdən yayınır. Bir də Maksim var. Yox, Maksim var, amma o burada... Da, o da sırf bu Dempik və xarici şirkət deyil. Və bunların ölkədən yalnız gəlir vergisi filan ödəmir. Yalnız ölkədən çıxan pulun vergisini ödəyirlər. Yəni ki, burada gəlir vergisi filan, yəni ki, belə bir şey. Yalnız onlar burada ofisdən ibarətdir. Hı-hı. Başqa heç bir şey. Yəni ki, onların bir öhdəliyi də yoxdur. Sabahları qəza olsa,
sürücü maşında gedərkən qəza olsa, Allah rəhmətsin, bir hadisə baş versə, xəsarət alsa, onlar sadəcə yan keçsinlər. Siz bir müştəri kimi, siz özünüz də bir müştəri kimi, taksi müştərisisiniz. Bəli. Düşürsünüz, sifariş verirsiniz, taksi gəlir. Sizin özünüzdə də bir garantiya yoxdur ki, yəni siz salamat gedib ünvana çatacaqsınız. Çünki siz bilmirsiniz axı, bir sürücü yatıb gecəni, yatmayıb. Bəzən sürücülər olur, mən çox üzrəm, elə sürücülər gəlmişdir, şikayət buyurun, edir. Buyurun, buyurun, buyurun. Bəzən baxır da davranışlarında xoş olmurlar, bəzən görürsən ki, aldadırlar. Bir yana, bax, Ruslan bəy, Ruslan bəy onu nəzərə aldı ki, sürücülərin arasında aqressiya ondan irəli gəlir, ondan qaynaqlanır. Birincisi, qiymət aşağı. İkincisi, qazancın olmaması, üçüncü maşının istismarı, dördüncü dövlət nəzarətinin olmaması. Biz bugünlərim, təşəkkür edirik möhtərəm prezidentə ki, bugünlərim Bakı Nəqliyyat Agentliyini verdi Bakı Şəhər İcra Hakimiyyətinə. Çox ümidlə yaşayırıq ki, ola bilər ki, onlar daha yaxşı nəzarət edəcəklər o Bakı Nəqliyyat Agentliyinə. Gözləntiniz nədir? Gözləntimiz bizim valla 3 ay hələ gözləməliyik, çünki prezident tapşırıb ki, deməli müəyyən normativ aktlar hazırlansın. O aktlar əsasında yəni indi qərarlar veriləcək. Çox ümid varıq ki, bu xarici belə deyə istismarçı şirkətlər Azərbaycandan gedər. Mənim gözləntim odur ki, indi bu məsəl var arasında, indi mütləfədən bunu səsləndirmək düz çıxar bilmirəm, həsən kesər, kesər həsən. Yəni bunu əgər Bakı Şəhər İcra Hakimiyyətinə verildisə, Bakı Nəqliyyat Agentliyi, əgər bir dəyişiklik olmayacaqsa və bundan taksi sürücülər əziyyət çəkəcəksə, bunun bir mahiyyəti qalmır. Biz 2 ildən artıq bu məsələlərə çalışırıq, aktual saxlayırıq bu problemləri ki, taksi sürücüləri bu sahədə problemlərlə qarşılaşmasın. Və Gələcəkdə də sərnişin belə deyək ki, sürücü münasibətlərində bir gözəl sivrilik. Bəli, indi ora gəlirəm. Baxın, bax bir taksi bir peşədir. Taksi peşəsinin də bir məktəbi var. Taksi sürücüsü bu konsepsiyada onlara biz şifahi olaraq demişdik. Taksi sürücüsü yoldan keçənin deməli işə götürmək olmaz. Taksi sürücüsünün minimum 7 il staj olmalıdır əskərlikdən sonra. Yəni minimum bir maşın sürmə 7 il bir staj olmalıdır. Taksi sürücüsü müəyyən kursları keçməlidir, məktəbi bitirməlidir. Bəs bu konsepsiyada bizim təkliflərimizdir. Mən də Ruslan da biz 2 nəfər deyilik də. Yəni biz birlik olaraq bir neçə nəfər adamıq. Yəni deməli biz o hamısını konsepsiyada deməli bizim təkliflərimizi öz adlarına çıxardıblar. Ki, yəni bu taksi fəaliyyəti nə cür olmalıdır? Bir dəfə sual verdiyi olaraq ki, sizin aranızda ekspertlər deyirsiniz. O ekspertlər kimdir? Dedilər ki, ekspertimiz avtonəqliyyatı qutarıb, biri hüquqşünasdır, biri filandır. Dedi ki, bəs sizin aranızda taksi sürücüsü eksperti var, yoxsa yoxdur? Dedilər, yoxdur. Dedim, siz mənim dərimdə olmaya, mənim dərdimi bilə bilməzsiniz. Yəni, taksi haqqında qanun çıxsa, taksi sürücüsü kim olmalıdır? O taksi fəaliyyəti taksi sürücüsü çünki bir peşədir. Yəni, bir sol olmalıdır. Bir peşə kimi taksi sürücüsünün görkəmi, maşının görkəmi, taksi sürücüsünün fəaliyyəti nədən ibarət olmalıdır, nə cür olmalıdır, onun məktəbi keçirilməlidir. Taksi sürücüsünün narkomanı gətirib taksi sürücüsü otuzdurmaq olmaz. Taksi sürücüsü deməli, narkodispanserdən arayış təqdim eləməlidir. Taksi sürücüsü hər səhər işə çıxanda həkimdən arayışı təqdim eləməlidir sağlamlıq haqqında. Taksi sürücüsü polis orqanlarından arayış gətirməlidir ki, cinayətkar deyil, manyak deyil. Yəni, biz bu millətin nümayəndəsi olaraq bunu deyirik. Çünki bizim də maşınımıza minirlər, müştərilər. Biz də çalışırıq ki, müştəriyə özümüzü təqdim eləyək ki, yəni fakt odur ki, A nöqtəsindən B nöqtəsindən düşüttüm, hə, salam, sağ ol. Yox, taksi sürücüsü
psixoloq olmalı. Taksi sürücüsü müştəri maşına binəndə salam verəndə adi bir salamı, bu gülər üzlüyünlə müştərini qarşılayanda müştəridə də xoş təsərrüfat yaranır. Yoxsa müştəri gəlib maşına binəndən sonra taksi sürücüsü belə qaşqabağlı qarşılayırsa, valla o müştəri də nə belə deyək də taksi sürücüsü də müəyyən bir ələ baxır da, xidmət sahəsidir. Taksi taksi fəaliyyəti xidmət sahəsidir. Xidmət sahəsi nə qədər yüksək olsa o kadar da müştəri tərəfindən məmnuniyyətlə qarşılanacaq. Yaşa bir dediniz, indi Ruslan bəy. Bəli, bəli. Mənim gözləntim nə idi? Ruslan bəy. Gözləntim. Üzr istəyirəm. Bir ara hələ bir taksiyə oturan sərnişin xanımlara satışmalar da var idi. O problemləri Eşad dediyi kimi nədən qaynaqlanır? Ondan qaynaqlanır ki, bu sahə necə izah, karvansara qapısıdır. Kim gəldi qoşulu, transmedi şirkətləri biz ona görə deyirik ki, o insan yəni ki, bir WhatsApp üzərindən, telefon üzərindən araşdırılmadan ki, bu sürücü kimdir, psixologiyası hansı durumdadır, tərəf götürüb qoşulurlar. Bir bes problem. Ya karvansara qapısıdır. Hətta yeni şirkətlər açılır belə, bunlar üçün də bir karvansara qapısıdır. Kim istəyir bu dəqiqə müəyyən qədər pul var, açıl qoşul. Və bu da rahat qoşulmada bu adamın nə təcrübəsi var, nə sürücü bu faktiki var, 73 nömrəli qərarda da var, oxumalıdır, təhsil almalıdır müəyyən ki, bu həqiqətən taksi işləyə bilər ya yox. Sırf bunlardan qaynaqlanan məsələlərlə əlaqədar siz dediyiniz o məsələlər xanım əyləşir, qeyri-etik davranış, məsəl üçün müştəri əyləşir, nə bilim, yolda düşürdən var. Halbuki belə bir şeylər olmaz taksi sahəsində. Əlbəyaxı davaya çıxanlar da var. Bəli, ona görə bizim gözləntimiz oldu ki, mən elə onu dolayı yollara gətirib çıxardıram ki, bu ümumiyyətsə aqregatorlar üzərində statusu müəyyənləşsin. Statusu müəyyənləşəndən sonra bunlar üzərində nəzarət olmasa, yəni ki, çox bərbat vəziyyət yaranır. Və çoxu da deyir ki, bir, bu sahədədir rəqabət filan. Rəqabət gözəl bir şeydir, amma hər sahədə olsa. Və sağlam olsun. Bəli, sağlam, keyfiyyət üzərində rəqabət aparsan, qiymət üzərində rəqabət aparır, məni istismar edirsənsə, sən hansısa bir xarici şirkətsənsə, gəlin mənim ölkəmdə, mənim vətəndaşımı istismar edirsənsə, mən buna səsimi çıxartmalıyam. Mən buna susamıram ki. Və bu da sizə təsir edir. Əlbəttə, ona görə də biz deyirik ki, biz bəzi media qurumlarında belə bir deyirlər ki, qiymətlər qalxacaq, taksi filan, yəni ki, cəmiyyətdə yanlış düşüncə formalaşdırılır. Amma halbuki elə deyil, qiymət qalxmaq deyəndə ki, indiki qiymət taksi qiyməti deyil, metro avtobus qiyməti nədir? Onu da əlavə edim ki, ictimai nəqliyyatın bərbad olması, əl çataz olmaması, yəni ki, buna da təsirini göstərir. Və biz deyirik ki, ekspertlər tərəfindən hesablanmış, əsaslandırılmış, yəni ki, mən bu qiyməti görürəm deyə olmaz və yaxud mənim təfəkkürümü formalaşdırır, qiyməti də tətbiq eləmək olmaz. Konkret kilometraja görə, bəli, bütün maşının amortizasiya xərcləri nəzərə almalıdır, insanın şəxsi imtiyazları nəzərə almalıdır, sosial vəziyyət nəzərə alınmalıdır, bunlar hamısı nəzərə alıb qiymət müəyyənləşməlidir. Yox, bugünkü gün Bakı Nəqliyyat verildi, Bakı Şəhər İcra Hakimiyyəti, amma bunlar o eyni qaydada, bundan da pis formada taksi sürücülərinə sıxıntı yaradacaqlarsa, biz buna susmayacağıq, biz onlara da etiraz edəcəyik ki, siz bizim haqqımızı tapdalanmasına göz yumamazsınız və yaxud da bizi, belə deyək də, istismarda şərait yaradamazsınız. Bax, 2016-cı ildə Eurovision üçün deməli, London taksiləri ilk dəfə Azərbaycana gətirildi. O vaxt yadımda 4 neçə idi onun qiyməti, amma müəyyən bir vaxt var. Taksidə maşın, avtomobil 5 ildən artıq istismar oluna bilməz. Çünki onun dəmirin özünün yorğunluğu var. Hanı o maşınlar? Yoxdur. 70% zibilxanalardadır. Parklanıb. Hamısı qalıb, deməli, uzun idarəsinin heyətində, sonra, deməli, Binəqədi yolunda xeyrin maşın qalıb ölün içində. Yəni, demək istəyirəm ki, bu günlərim 120 min dollara alınmış qırmızı London taksiləri var. Və qırmızı London taksisinin sürücüsü gedib həmin o transmilli şirkətlərdə, xarici şirkətlərdə qeydiyyatdan keçir. Planı verməyin dərdindən, o gündəlik plan var da, o gündəlik planı verməyin dərdindən fərq etmir, harada işləyir. Amması var, sözü nəyə gətirirəm? O maşınlar dövlət mən vergi ödəyicisinin, Ruslan vergi ödəyicisinin, siz vergi ödəyicisinin hesabına alınıb. Çünki hökumətin subsidiya hesabına alınıb o maşınlar.
Bugünlərin ictimai nəqliyyatın özü də. İctimai nəqliyyatın maya dəyəri 38 qəpikdir. 30 qəpiyi vətəndaş verir, 8 qəpiyi hökumət subsidiya edir. London taksilərdə subsidiya hesabına alınıb. Yəni, Bakı Nəqliyyat Agentliyinə əvvəlcə verilmişdi, sonra onlardan alındı o Londonlar, verildi Rabitə Nəqliyyat Yüksək Texnologiyalı Nazirliyə. İndi də, bilirsiniz, o maşınların da 2 ildir uca fəaliyyət göstərirlər burada, qalıb 3 ilir. 3 ildən sonra o maşınlar özünü doğruldub, doğrulmayıb. Dövlət malının istismarına şərait yaradılır. Burada dövlət məmlakinin istismarı gəlir. Və bir də mən sonda bunu deyim. Burada təhlükəsiz baxımı da var. Dataların ölkə xaricindən çıxmasını məlumatlar qeydiyyatdan keçəndə. Və bir də onu deyim ki, bunu indi efirə versiniz, verərsiniz. Kimsə öz sahəsində haqqını tələb edə bilmirsə, taksi sahəsində işləyən adamlar öz haqqını tələb edirsə, buna mız qoymaq lazım deyil. O mız qoyanlara aiddir. Çünki bunu sosial şəbəkədə kifayət qədər görürük. Və bir dənə tələbimiz var ki, transmilli şirkətlər, düzdür, yerli şirkətlərlə arası rəqabətlə bazarı püskünə qoymuşdur. Transmilli şirkətlər birmənalı olaraq Erməniyin sərmayə faizini götürdüyü və mənşəyə bəlli olmayan o Estonya proqramıdır, biri nə bilim Rusiya proqramıdır filandır. Birmənalı olaraq transmilli şirkətlər ölkədən kənarlaşdırılsın, yerli şirkətlərlə biz öz problemlərimizi həll edəcəyik. Deməli, vahid qiymət tarifi bütün şirkətlər tədbiq eləsə, bu vahid qiymət tarifi tədbiq olunsa və dövlət nəzarəti olsa, burada birisinə baş verəcək, cəmiyyət, cəmiyyət kəmiyyətə qaçmayacaq. Cəmiyyət deməli, keyfiyyətə üst tutacaq. Və hansı şirkət daha yaxşı keyfiyyətdə iş təqdim edə bilsə, bax, ona deyirlər sağlam rəqabət. Yəni, çox gözəl fikirdir. Sizcə sakit cəmiyyəti idarə eləmək daha rahatdır, yoxsa aqressiv cəmiyyəti? Deməli, bu transmilli şirkətlər, mən hərdən belə düşünürəm, yanlış düşünə bilərəm. İnsanlarda cəmiyyətdə aqressiya yaradır. Bunlar, bəli, məndə aqressiya yaradır sürücü ki, mən aqressiya ötürürəm müştəriyə. Bu aqressiv cəmiyyəti istiqamətləndirmək daha rahatdır. O da bir təsir. Bəli, mexanizm. Xaricdən gələn təsirdir. Bəli, faktodur. Bilirsiniz, hamısı bir şey, kənardan üzüksə, kənardan adi bir şey görsənə bilər. Nədir taksi? Amma burada elə incə məqamlar var ki, gəl bu sahədə işləyəsən biləsən. Sizin ictimai birliyi keçirdin, elin siyasi. Yox. Bizim siyasətlə heç bir işimiz yoxdur. Əslində siyasət. Əlbəttə siyasət. Biz bir həmkarlar ittifaqının bir qolunu kimi. Buyurun. Bir qolu kimi qurmaq istəyirdik. Yəni amma həmkarlar ittifaqı hansı bir şirkətin adından çıxış eləməlidir. Biz müstəqil qurum kimi çıxış eləmək istəyirdik və iki dəfə Ədliyyə Nazirliyindən qeydiyyatdan keçməyib imtina veriblər müraciətimizə. İnşallah gözləyirik, qeydiyyatı alarlar. Mən sizə təşəkkür edirəm. Biz də sizə təşəkkür edirik. Çox sağ olun.